Ben gelmiştim David doktorun yanına kabula. Ну, точнее, я не врач, никогда себя так не называл. Ну, для меня вы врач. Да, действительно, я вот обратил ваше внимание на прошлый раз еще, что у него резко нормализовалась чувствительность тела. Раньше он не мог, не допускал, что просто прикасались к нему, ему это было больно. Очень больно. Это видно было на съемках тоже. Сейчас вот такой повышенной чувствительности тела ее нет. Доктор, bize baktı uşağımıza, en birinci sözü oldu ki, qalxanvari bezisi yoxlanmalıdır uşağın. En birinci, biraz da gördü ki, uşaq təriyir. Dedi, mütləq o yoxlanmalıdır. Bizi göndərdi analizlərə. Biz də getdik uziyə, əvvəlcə uziyə getdik. Uzi göstərdi ki, qalxanvari bezidə düyünlər var, kistalar var, kistə. 8 milli, 10 milli, bir dənə də deyil, neçə dənədir. Sonra da getdik analizlərə. Bizə dedi ki, həkim ki, hormonlarını verməliyik. Dünən də getdik, dünən ayın 27-si idi. Biz getdik, hormonlarını da verdik. 5 dənə analiz verdik. Onu da şəkər həkimi bizi göndərdi, endokrinoloq. İndi mən demək istəyirəm ki, David doktor çox savadlıdır, çox. O əliylə bildi, hiss elədi o şey, mənim uşağımın dərdini. İndi inşallah bu günləri 7-ci seansımızdır. Allahın köməkliyinə şəfa tapıb gedəcəyik bu ocaqdan. İnşallah. Çox minnətdarım David doktora, çox. Bizi qəbul elədiyinə görə mənim uşağımı. Deyir, sağalacaq, hamısı düzələcək. Prosta biraz gecdir, 12 yaşı var uşağın. Yavaş-yavaş olacaq, pastepenli olacaq. Yəni, tələsməyən. Nəticəsi yaxşı olacaq, inşallah.